Son zamanlar plastik estetik əməliyyat edənlərin sayı xeyli artıb. Əməliyyat olunanlar arasında burnunu düzəltdirənlər də var, dodağını şişirdənlər də və yaxud üz qırışlarını açdıranlar da. Təbii ki, bu əməliyyatların heç də hamısı uğurlu olmur. Burundan əməliyyat oldum 2009-cu il yanvar ayında. Çətin nəfəs alırdım, sonra pis görükürdü, həm də yəni bir sözlə əməliyyat elətdirməli idim. Yəni ona görə əsas səbəb oydu. Nəticə yəni mənə qane eləmədi, ürəyimiz olmadı. Əməliyyat olunandan sonra da bir şey dəyişiklik olmadı. Yəni necə var idim, elə də qalmışam. Deyilənə görə plastik əməliyyatlar ilk dəfə qədim Hindistanda meydana gəlib. Orada cinayətkarların ağır əməllərinə görə burun uclarını kəsir və alnından dərə götürərək yenisini düzəldirdilər. O dövrdən plastik əməliyyata münasibət o dərəcədə dəyişib ki, indi insanlar buna öz razılığı ilə gedir və küllü miqdarda pul ödəyirlər. İnsanların əməliyyata üz tutması onların ideal mənləri ilə mübahisəsindən sadəcə bundan asılıdır və ideal mən insanın görmək istədiyi məndir, insanın olmaq istədiyi, durduğu bir, yəni beynində qurduğu özünün formasıdır. Hansı ki, güzgəyə baxanda o formayla üst-üstə düşmür. Daxilindəki mənlə görkəmi üst-üstə düşmür. Və bunun sayəsində insanlarda bax belə bir komplekslər yaranır. Plastik əməliyyatlar insanları psixoloji komplekslərdən qurtarır. Hansı plastik əməliyyatlar üçün müraciət olunur sualına gəlincə, cərrah həkim bildirdi ki, daha çox 3 halda müraciət olunur. Anadan gəlmə anomaliyalarda, müxtəlif travmalardan sonra yaranan problemlərin aradan qaldırılması üçün və estetik xarakterli əməliyyatlar üçün. Həm estetik məqsədlə, həm plastik məqsədlə, yəni həm bədənin üzün, qulağın, burunun, göz ətraflarının, süd vəzlərinin, qarın boşluğunda qarının ön divarının şəklinin dəyişdirilməsi, pi vəzlərinin həddən artıq çox inkişaf etməsi ilə əlaqədar müraciətlər olunur. İnsan daimi onun özündə bir diskomfort hesab eləyir. Həmin qüsura görə ictimaiyyət içərisində özünü bəlkə də qüsurlu hesab eləyir. Statistikaya görə plastik əməliyyatlar üçün daha çox qadınlar müraciət edir. Məsələn, qadın səhər durub sifətindəki qırışları görür, bununla barışmır və ya burnunda əyriliyi var. Bu da onu narahat edir. Əgər 40-50 dəqiqəyə bunu düzəltmək mümkündürsə, qadın niyə bütün həyatı boyu komplekslə yaşasın? Və bu komplekslərin də aradan qaldırılmasını əməliyyatda görürlər. Amma təəssüflər olsun ki, bu heç də çox zaman onları sakitləşdirmir və daxili durumlarını harmonik vəziyyətdə saxlamır. Həkimlər deyir ki, estetik əməliyyatlardan burun əməliyyatlarına görə müraciətlər daha çoxdur. Bu, onun əlaqədərdir ki, insan üzündə ən çox travmaya məruz qalan burundur. Burun insan gözəlliyinin 55-60%-ni təşkil edir. Buna görə də insanların burun əməliyyatları üçün müraciət etmələri bu baxımdan təbii bir haldır. Amma elə insanlar da olur ki, sifətində heç bir problemi olmadığı halda əməliyyat olmaq istəyir. Bu cür insanlarla əməliyyatdan əvvəl söhbət edilməsi mütləqdir. Hər müraciət edən xəstələrlə psixoloji söhbətlərin də aparılması mümkündür. Bəzən normal burun olur, sadəcə olaraq xəstə onu anormal qəbul edir. Elə bilir ki, həyatda onun hər hansı bir uğursuzluğu bu burnunla bağlıdır və müəyyən burunda dəyişkənlik olsa, bütün diqqət mərkəzi bunun üzərində ola bilər və hər şey düzələr. Əməliyyatdan sonra arzuladığı sifət quruluşuna sahib ola bilməyənləri isə depressiyaya düşür, insanlardan uzaqlaşır, cəmiyyət içərisində görünmək istəmir. Əməliyyat sonrası ki, o burnunu açır və görür özünü güzgüdə, yeni bir mənini görür güzgüdə və çox zaman depressiyaya düşür insanlar. Ona görə də əməliyyata getməmiş öncə psixoloqa getmək lazımdır. Çox vacibdir yəni bu ki, çünki o fiziki görkəmini dəyişməyə yox, daxilindəki ideal mənini qazanmağa gedir. Bəzən deyirlər ki, plastik əməliyyatlar insan həyatı üçün müəyyən təhlükələr də yarada bilər. Amma həkimlərin sözlərinə görə, düzgün aparılan əməliyyatın heç zaman fəsadı olmur. Səbəbi isə əməliyyat metodikasının yenilənməsi, dəyişməsi, müasirləşməsidir. Əvvəllər bu əməliyyatlar, məsələn, burun əməliyyatı 2-3 saat çəkirdisə, hal-hazırda bu əməliyyat 35-40 dəqiqə həyata keçirilir. Bunlar əməliyyat üçün can atır ki, hansısa bir qüsurdan və yaxud da estetik görüntüyə bir gözəlliyə nail olsunlar. Ancaq həkim onları tam həm psixoloji cəhətdən, həm onun bütün sağlamlıq paketi var. Sağlamlıq paketi yoxlanılmalıdır və bütün göstəricilər tibbi baxımdan normal olduqdan sonra xəstə əməliyyata götürülməlidir. Araşdırmadan belə məlum oldu ki, gözəl görmə sevdasına düşənlər heç də həmişə uğurlu nəticəyə sahib olmurlar.
Buna görə də plastik cərrah seçərkən ehtiyatlı olmaz məsləhətdir. Amma bir şey unutmayaq ki, uzat tanrının hər bir insan yaradarkən ona bəxş etdiyi gözəllik daha təbiidir. Gözəlinizin qədrini bilin ki, plastik əməliyyata ehtiyac qalmasın. Mürvət Sarlıkoğlu, Seyid Ülvi Eyvazov, xüsusi olaraq hər həftə üçün.